düşman bölmeleri cəbhənin müxtəlif istiqamətlərində və Ermənistan ərazisindən Qubadlıda yerləşən bölmələrimizin mövqelərini, o cümlədən Tərtər, Ağdam, Ağcabədi daxil olmaqla bir sıra yaşayış məntəqələrimizi müxtəlif atıcı silahlardan, top və mina atanlardan atəşə tutub. Düşmənin atəş nöqtələrinin susturulması üçün ordumuz tərəfindən yalnız sərhədlərimiz çərçivəsində adekvat tədbirlər görülüb. Cəbhənin Ağdərə istiqamətində müdafiə olunan düşmənin 5-ci dağıtıcı alayının xeyli sayda şəxsi heyəti, avtomobil texnikası və mina atanları ordumuzun atəş zərbələri ilə məhv edilib. Bu istiqamətdə atəş mövqələrinə çıxarılan D-30 haubitsasının şəxsi heyəti bölmələrimizin dəqiq atəşi ilə məhv edilib. Ordumuzun həyata keçirdiyi digər əməliyyat nəticəsində düşmənin 6-cı dağıtıcı alayının bir taborunun şəxsi heyəti arasında itkin düşənlər var. Artilleriya divizyonda isə bir bateriyanın topları sıradan çıxarılıb. Döyüşlər başlayandan indiyə dək canlı qüvvə baxımından ağır itkilər verən, buna görə də bir müddət əvvəl yerli sakinlər və Ermənistandan cəlb edilən könüllülərlə gücləndirilmiş düşmənin 022-ci xüsusi təyinatlı hərbi hissəsinin şəxsi heyətini bölmələrimiz tərəfindən mühasirəyə alınaraq məhv edilib. Qalan xüsusi təyinatlılar tutduqları mövqeləri tərk edərək geriyə çəkilməyə məcbur edilib. Döyüşlərə cəlb edilən Ermənistan silahlı qüvvələrinin 178-ci əlahiddə kəşfiyyat taburunda şəxsi heyətin bir hissəsi bölmələrimiz tərəfindən məhv edilib. Əsasən, cəbhənin Ağdərə, Ağdam və Xocavənd istiqamətində davam edən döyüşlərdə xeyli sayda şəxsi heyət və hərbi texnika itkisi verən düşmən bir qədər də geriyə çəkilməyə məcbur edilib. Zəngilanda və işğaldan azad edilmiş digər ərazilərdə baxış zamanı əldə edilən materiallardan və digər kəşfiyyat məlumatlarından bir daha sübut edilir ki, Azərbaycan ordusu yalnız Ermənistan silahlı qüvvələri ilə deyil, muzlu əcnəblərdən ibarət hərbi qruplaşmalarla da mübarizə aparır. Düşmən bilməlidir ki, nə əcnəbi döyüşçülər, nə də ki, hansısa könüllü dəstələr Azərbaycan əskərini durdura bilməz. Həyatda qalmaq üçün onların bir yolu var. Vaxt itirmədən silahı yerə qoyaraq döyüş meydanını tərk etmək. Hazırda əməliyyat şəraiti ordumuzun nəzarətində olmaqla cəbhənin bütün istiqamətlərində döyüşlər davam edir.